İllərdir ki, həsrət və gözyaşları içərisində doğma yurtlarının işğaldan azad ediləcəyi günü gözlədilər. Bu vaxt ərzində nə inamları azaldı, nə də ümidləri sındı. 27 il az müddət deyil. Lakin artıq həmin ağırlı-acılı günlər geridə qaldı. Kəlbəcər işğaldan azad edildi. İndi isə onların kədər gözyaşlarını sevinç əvəz edir. Bu günə şükür. Çox sevinçli gündür, çox əvəz olunmaz gündür. Bu günü heç nəyin dəyişmək olmaz. Belə bir günü bizə qismət elətdirən prezidentimizin uzaq görənliyi, onun siyasətdə də, iqtisadiyyatda da çox güclü adam olduğu, güclü insan olduğu, güclü rəhbər olduğu meydana çıxdı. Çox sevinirəm, çox sevinirəm. Birinci müharibə qutardı, ölkəmiz bu qələbə ilə müharibəni başa vurdu. Ən böyük sevinç, ən böyük sevinç müharibədən qutardı. İkinci torpaqlarımız hamısı işğaldan azad oldu. Kəlbəcər rayonu, doğduğumuz, yaşadığımız, böyüdüyümüz o rayon işğaldan azad oldu. Sağ olsun, prezidentimiz qələbə çaldı uğruna, əskərlərimizin sayəsində. Kəlbəcərdə uzun illər müəllim kimi çalışan Əli bəy və Həqiqət xanım ora ayaq basacağı, əvvəlki həyatlarına qaldıqları yerdən davam edəcəkləri günü barmaqdan sayır. İlk dəfə orada işlədiyim devirdə 3 ilə 6 dənə məktəb tikdirmişdim. Hamısı atapleni ilə, hamısının bulağı, ən yaxşı bulaqlardan su çəkmişdim. Birinci o məktəbləri çalışdım, ziyarət edəyəm. Sonra atamın, qardaşımın qəbrini ziyarət edəyəm. Neçə ildir, 27 il azda deyil, nə pis günlərlə gəlmişik. Biz çıxanda nə, hamımız bircə üst paltarımız və belə ilə, bax, oradan aslan, beşir qadın götürüb qaçmış. Baxacaq o dağa, dəriyə, dağılmış yerlər inşallah. Prezidentimizin sayəsində düzələcək, fərqə olacaq. Çox yaxşı, çox sevinçli hiss keçirir. Vətən, torpaq sevgisi nə yaş, nə də sərhəd tanıyır. Nəinki yaşlı və orta nəslinin nümayəndələri, hətta yeni nəslinin adamları da qazanılan qələbə üçün sevinçlidir və onların da istəkləri var. Nə oldu Paşinyan? Bəs Cəbrailə yol çəkirdin. Bütün arzuların ürəyində qaldı. Mən də getdim, Kəlbəcərin seriya nömrəsini koftama çəkdirdim. İnşallah bu koftayla Kəlbəcərə gedəcəm. Artıq istəklər gerçəyə çevrilib. İndi hər bir azərbaycanlı sevinç və qürur hissi ilə yaşayır. Həmçinin Kəlbəcərlilər də. Qaydışın mübarək, əziz Kəlbəcər. Qaydışınız mübarək, qızıl torpağın dəyərli insanları.